بسم الله الرحمن الرحيم. الركن الخامس من أركان الإيمان، الإيمان باليوم الآخر. فالإيمان باليوم الآخر يتضمن الإيمان بكل ما يكون بعد الموت. كل ما يكون بعد الموت هو من الإيمان باليوم الآخر. İmanın rükünlərindən beşincisi axirət gününə imandır. Və axirət gününə iman nədir? Axirət gününə iman insanın ölümdən sonra başına gələn hər bir şey, ona üz verdiyi hər bir şey axirət gününə imana aiddir. Xurucur ruh. İstər ruhun çıxmasından başlayaraq, su'udhum al-malaika su'udhum bir-ruh ila's-sama tuftah laha və tuğlaq laha bab-us-sama. Mələklərin o ruhu götürərək göyə qalxması, göyün bəziləri üçün göyün qapılarının açılması, bəziləri üçün göyün qapılarının bağlanması. Naam, su'al al-malakayn 'an al-usul al-thalatha fi al-qabr. Qəbirdə iki mələyin ondan 3 sual vardı, 3 sualı soruşması. Na'im al-qabr, 'azab al-qabr. Qəbir nemətləri və həmçinin qəbir əzabı. Al-ba'th ba'd al-maut. Öldükdən sonra dirilmək. Al-hisab. Hesaba çəkilmək. Al-jaza' 'ala al-a'mal. Əməllərə görə mükafat almaq. Al-janna, an-nar. Cənnət və cəhənnəm. كل ما يكون بعد الموت هو من الإيمان باليوم الآخر والله أعلم. Öldükdən sonra bütün əməllərin hamısı axirət gününə imana aiddir, düzünü Allah bilir.